Qaqa, mitinqin 26-sı saat 3-dən 5-ə Bakı icra başçısına məktub hazırlanıb. Yəqin sabah ya bir sürü məktub yola salınacaq. Allah qoysa, biz israrlıyıq mitinqdə, bu bizim hüququmuzdur. Amma bizdən də qabaq Milli Şura bilirsiniz ki, müraciət edib, onlara hələ cavab verilməyi bilmir. Mitinqə hazırlıq gedir, mitinqə hazırlıq gedəcək, amma bu dəqiqə onun təbliğatını eləyə bilməli, çünki mövcud qanunvericiliklə məktub yazılandan sonra təbliğat eləmək olar. Biz yəni Milli Şura əgər xatırlayırsa, Milli Şuraya icra mitinqə icazə verildi, amma verdikləri yerə Milli Şura getmədi. Bu da onların hüququdur. Onlar piket keçirdilər. Biz də həmin piketə dəstək verdik. Biz də piketdə keçirəcəyik, məhkəmələrə də müraciət edəcəyik, beynəlxalq təşkilatlara da müraciət edəcəyik. Yəni qanunvericilikdə icazə verilən bütün vəsitələrə əməl edəcəyik. Bizdən elə bir söhbət olmuyor, elə bir nə biz tərəfdən, nə onlar tərəfdən bir cəhd olmuyor. Amma görüşlərimizdə, yəni 5-6 ay bundan qabaq görüşlərimiz, həməşə bir-birə solidarlıq olmağımızı, bir-birdən paralel şəkildə getməyimiz belə məsləhət tövsiyə olunub. Mən orada elə Müsavat Partiyasını da görürəm, başqasını da görürəm. Yəni, bütün demokratiya uğruna çalışan təşkilatlar, həqiqi demokratiyanı istəyən təşkilatların bir yerdə olmağa mövcudluğu vacibdir və olacaqdır. Məhkum uğruna biz. Çünki indi hansı tərəfdən təklif olunsa, biz tərəfdən, o tərəfdən mi, yaxud o tarafda başqa vasitəçilər tərəfindən baxılar, onu mən tək başıma həll eləmirəm və də Milli Şurada tək başına həll eləmirəm. Milli Şuranın rəhbərliyində olan insanların hamısından mənim münasibətim yaxşıdır. Yəni, insanın münasibətlərimiz var. Bizim aramızda elə bir gərginlik yoxdur. Elə də Musabat rəhbərliyində, elə də Səbəylə, elə də məsəl ki, Əli İnsanovla. Mən də sizin dediyinizin vacibliyini biləm ki, tək başına heç bir təşkilat hesab nail ola bilməz. İndi bəzi adamlar var, seçki şuarı altında allanaraq gedirlər, bəzilərinə vəd veriblər, allanıb gedirlər, bəziləri qəsdən alladaraq gedirlər. Bu, onların öz işidir. Biz hərəkətlərimizi gələcəyə yığışıb bir yerdə müzakirə edib, uzlaşdırıb hərəkət edə bilərik. Mən sizinlə razıyam bu barədə.